Salam, hər vaxtınız xeyir olsun. Xəbər verdiyimiz kimi Zəngilan şəhərində Konqres Mərkəzindəyik və Konqres Mərkəzində hazırda panel müzakirə davam edir. Panel müzakirələrdə Qarabağa qayıdış mövzusu üzrə Azərbaycan modelinin icrası barədə yerli nümayəndələr ingilis dilində məlumat verirlər və burada iştirak edən xarici nümayəndələr öz suallarını ünvanlayıb Qarabağda gedən bərpa quruculuq işləri barədə məlumat əldə edirlər. Həmçinin panelistlər repatriasiya prosesindəki dünya təcrübəsindən, işğaldan azad edilmiş ərazilərdəki icma quruculuğu və inteqrasiya prosesindən də sual-cavab sessiyasında məlumat əldə ediblər. Onu da bildirmək istəyirəm ki, az sonra panel müzakirələri bitdikdən sonra ikinci sessiya başlayacaq. Daha sonra Zəngilanın Ağalı kəndinə səfər təşkil olunacaq və iştirakçıların orada da fikirlərini öyrənib sizə təqdim etməyə çalışacağıq. Məndən hələlik bu qədər. Buyurun, söz yenidən sizdədir.